Ölkə olaraq hamı bir şeydən şikayət edir. Bizdə niyə ancaq komediya çəkilir? Niyə ağır filmlər çəkilmir? Çəkilib, hətta çox yaxşı biri çəkilib. Pərdə filminin cəmi 150 min baxışı var. Gizlən part, Axırıncı yol, Ay bilən kim filmləri isə ortalama 2 milyon baxış sayı var. Ölkədə 3 sinema şirkətinin olduğunu nəzərə alsaq, onların da hamısının eyni filmlərin verdiyini görsə, insanlara başqa seçim şansı qalmır. Ümumi olaraq bu ölkənin insanları nəyə gülür? 20-ci əsrin əvvəllərində Cəlil Məmmədquluzadənin satirik məqalələrinə, Əzim Əzimzadənin karikaturalarına, Sabirin hop-hop-naməsinə gülürdük. Sosialist inqilabından sonra biz bir 70 il gülmədik. Gülməyi unutduq. 21-ci əsrin əvvəllərində Planet Paniz Bakun replikalar ataraq, qurşaqdan aşağı zarafatlar, küçə zarafatları edərək bizi güldürməyə başladılar. Biz əslində qurşaqdan aşağı zarafatlara da ilk dəfə o dövrdə güldük. Artıq dövr dəyişib. Ölkədə hamının Facebook, Instagram hesabları var. Demək ki, gülüşün əhatəsi də dəyişib. Bunun başlanğıcı belə oldu. Facebookda xırda-xırda balaca səhifələr çöp adamlar çəkib üstünə yazı yazaraq bizi güldürməyə başladılar. Bu işi daha da professionallaşdırdılar. Daha rəngli şəkillər, daha mənalı videolar. Sonra kimsə ölkəyə dublyajı gətirdi. Elə bununla da ölkədə gülüşün açarını itirdik. Sən məni çox deyibirsən. Sən səni vuraram, əlim gəlmir də. Sən gələ gəlsin də. Nə oldu? Eləmədə. Belə sarafat eləmədə. Eləmədə sarafat. Mən vurdum. O qədər şərat var. Get şəratla baş. Ondan şunu eləmə mən. Vine. 21-ci əsrin ən lazımsız icadı. Hamı Vine çəkir. Bacardı, bacarmadı. Instagram səhifəsində də belə bir yazı olur. Bizim tək məqsədimiz sizin üzünüzə gülüş bəxş etməkdir. Ölkəmizdə əllə, qolla olunan zarafatlara da isti münasibət var. Əbrəz anı yığdın, hə? Anə, sən yığmışsın. Valla, ehtiyacım oldu. Hər hansı bir dostunuzu yolda görərkən boynun arxasına bir şapalaq vurub, ay, ələsgər, nə tərsən, deyə bilərsiniz. Çox gülməli alınır. Mizah həmişə siyasi situasiyaya görə şəkil alır. Mizah gücü əlində saxlayana dərdini başa salmağın ən yaxşı yoludur. Düz sözü zarafatla deyərlər, yaxşı deyib ilə atalarımız. Biz son zamanlar fəlakətə gülürük, elə sözün əsr mənasında. Mizahın ən gülməli növü anekdot. Mən də sizə bir anekdot danışım. Bir gün bir rus, bir erməni, bir azərbaycanlı olur. Yaxşı, zarafat edirəm.